Dəyərli müştərilərimiz, hər vaxtınız xeyirli olsun. Sizə Xırdalan şəhərində Prospekt yolun tam üzərində tam şəxsi tikili 3 otaqlı gözəl həyət evi təqdim edirəm. Həyətinə rahatlıqla avtomobil daxil olur. Gördüyünüz kimi belə bir həyət hissəsi var dəyərli müştərilərimiz. Evimiz kürsülü bir evdir. Tam qoşa daş, cüt daşdır dəyərli müştərilərimiz. Bu nədir burada? KFC. Aha, evin yanında KFC də var. Deməli, evimizdə təmir yeni qurtarıb, təmirdən sonra yaşayış olmayıb dəyərli müştərilərimiz. Burada başlayaq qonaq otağından. Deməli, burada belə bir qonaq otağımız var, dəyərli izləyicilərimiz. Qiyməti çox əla bir qiymətdir. Bugünkü günü bazarda tam şəxsi tikili bu qiymətə mənzil, üzr istəyirəm, həyət evi yoxdur. Qiymət olaraq 63 min manat nəzərdə tutulur. Real alıcıya cüzi endirim olunacaq. Belə bir sanitar qovşağı var. Mətbəxi ilə tanış edeyim sizi dəyərli müştərilərimiz. Gördüyünüz kimi belə bir mətbəxi var. Yataq otağını təqdim edirəm. Gördüyünüz kimi bütün pəncərələrin qarşısı açıqdır. Mətbəxin pəncərəsi də həyətə baxır. Tam cüt daşdır, qoşa daşdır dəyərli izləyicilərimiz. Burada da bir yataq otağıdır. Evimizdə təmir yenicə bitib, təmirdən sonra yaşayış olmayıb. Bugünkü günü qiyməti çox əla bir qiymətdir. 63 min manata belə bir ev demək olar ki, Xırdalan şəhərində yoxdur. Hörmətli izləyicilərimiz, səhifəyə keçid edərək mənimlə əlaqə saxlaya bilərsiniz. Sənəti belə deyən qiymətləndirmə sənətidir, kupça deyil. Dəyərli müştərilərimiz, Prospekt yolundan 50 metr içəridə çox super bir yerdədir. Zənglərinizi gözləyirəm dəyərli izləyicilərimiz. Səhifəmdə nömrəm var. Sağ olun, hələlik.